Bakının Xətai rayonunda yol nəqliyyat hadisəsi olub. Milli Az AP istinadən bildirir ki, qəza Babək prospektində qeydə alınıb. Yüksək sürətlə hərəkət edən Nissan markalı minik avtomobilinin sürücüsü idarəetməni itirərək maşın avtosalonunun ərazisində olan avtomobillərə çırpıb. Nəticədə yol təsərrüfatına və 3 yeni Fiat markalı avtomobillərə zərər dəyib. Əraziyə polis əməkdaşları cəlb edilib. Hadisənin təfərrüfatı araşdırılır.